Salam əzizlərim, hamınızı təbrik edirəm. Hamınızı öpürəm. Sizi hündüşkə ilə. Aa, yapışım ha bura. Ay, düşər aşağı. Öpürəm sizləri. Dekabrın son günü, tüslü basıbdır məni. Dekabrın son günü, tüslü basıbdır məni. Ray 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 ray. Yeni ip gəlir, yeni ip gəlir. 5-6 saatdan sonra saatim evdə qalıb. Saatim da yoxdur, bilə söz. Öpürəm. Kebab pişirmək üçün əvvəldə fen lazımdır. Bəli. Ərzaqlardan fen, duz. Üstünün içində boğuluram. Belə getsə, boğulmasa, məs yeni ilə görməyəcəyəm. Amma yandırıram buraları. Yandı ola bu. Ana yan, ana yandı. Filə, filə, filə sömürəcək. Söndü. Yanmışdı, söndü. Dekabrın son günü. Bayramımız mübarək olsun bir sözlə. Allah sübar eləsin. Neyniyim, necə deyim, deməyəsiniz. Kimin icilmiyi belə sıfırlayma yayına. Kimin icilmiyi bomba olacaq. Victoria. 20-20. 20-20. Zeykan 20-20. Öpürəm, var olun.